Kapıya mismar vuranda, mismarın ucu o tərəfdən çıxanda onu əyərlər. Düz, ilişməsin. Amma mən böyük bir dənə ustadan eşitdim bunu. Deyirlər Zəhranın qapısındakı mismarın ucu əyilməmiş. Elə necə var idi, elə qalmışdı. Otun da istisi yandırmışdı, qızarmışdı onu. Hə, al nəzərə ağlaya biləsən, ha. Elə ki, o məlun namət təpi ilə vurdu qapıya. Xanım Zəhranın sinəsi qaldı qapı ilə divarın arasında. Ya Allah, İmam-ı Zaman məni bağışla, ha. Da söz belə gəldi. Mismar bastı xanımın sinəsinə. Bir dənə söz dedi. Dedi, Fizzə, indi bir çarə elə. Fizzə, indi bir çarə elə. Qana parın Zəhrani. Ay Allah, amin desin ya Hüseyin.